Bəxtiyar Kirvəm gözün aydın olsun, Esmir Abacı gözün aydın olsun. Qoy Allah sizin bu körpələrinizi bugünkü günü xoşbəxt eləsin. Gələn bu zaman sizi ailənizdə 5-dən uşaq körpə səsi eşitməsiyə qismət olsun. Bütün Gürcistana, dinlərimiz, obamıza salamlar söylüyorum. Her birinizin ailənizə toy mübarək olsun. Alkışlar gelsin tanıdığımızı kestide. Sevda desek sevda sizde. Yürek desem yürek sizde. Alvarıya. Bu bey idi. Dəvət eləyiblər gəlmişik. Təzə alvarı nə deməkdir? Köhnə də var. Köhnə də var. Köhnə bizim bir kənddən o biri kənddir. Bu təzə alvarı. Elə bir sonradan gəlmədi bura. Bunlar kimin qızıllardı? Oğlan. Bəyin. Görün, ay qız əfsanə, boyma mən.
evde bəybilərcik taxıldı. Tamam, bunu kız evi alıbı. Masallının Yeni Alvadı kəndində, Təzə Alvadı kəndində belə bir adət var ki, gəlinin qardaşı qapını kəsir. Gəlinin başının üstünə yağ çörək. İşləri yağ kimi geçsin, hə? Çörək kimi də bərəkətli olsun. Süfrələri bərəkətli olsun. Gözəl yaradır, yaradan səni. Xoş gəlirsən, əyağın sayal olsun qızım. Xoşbəxt ol günan, oğullu qız ol günan. Həm Allah oğul pay versin, həm də qız pay versin. Bu gəlin cehizidir demək, ata-anası cehiz olaraq bu mebelləri, qonaq otağı, yataq otağı. Düşünəyəm. Mətbəxi. Qəşək cehiz veriblər. Sağlıqla qismət. Xeyirlərdə oturasayım inşallah bu evdə. Və sizdə gəlin oturmur adəti var. Gəlin oturmur deyir, mənə nəmər verin şirin. Yox, elə şey. Bu adət yoxdur sizdə, hə? Yoxdur, yox. Bizdə elə adət ki, gəlinə nəmər verir. Gəl. Gəlir, deyir, oturmuram. Axı, gəlin oturmalıdır. Yox, bizdə elə şey varmı, bala? Yoxdur bizdə ayı. Hə, elə bir adətiniz? Yox, bizdə elə bir adət yox. Yəni, həmişə belə xeyir işlərə gələsiniz. Çox sağ olun. Gələn əxlarınız var olsun. Canınız sağ olsun. Belə əziz tamaşaçılarımız, bu xeyir işimiz də burada yekunlaşdı. Növbəti xeyir işlərdə görüşmək ümidi ilə. Hələlik.